Hər vaxtınız xeyir olsun. Bütün izləyicilərə salamlayıram. Belə bir bayk yaxınlaşıb bizim ofisimizə. Hal-hazırda maşını satışa çıxardıq. İli 2020-ci ilin baykıdır. E, maşının alışı 2022-ci ildir. Alış 2022-ci ilində, yürüdüyü də 35000 kilometrdir. Besqrasqa maşındır. Maşında heç bir detallında nə zərbə var, nə bir şey var. Yəni zavod qraskasıdır. Salonu bax gördüyünüz kimi monitorlu, hər şeyi var. 1.5 motor. Parçası belə gördüyünüz kimi. Yə, maşın çox ideal vəziyyətdədir. Qiyməti də yəni yaxşı qiymətə təklif olunur. Maşını istəyən olsa lizinqlə də sala bilər. Yəni lizinqdir, kreditdir, bunların hamısını nisbətən bunları göstərməyə ehtiyac yoxdur əslində, amma yəni, yenə də hər ehtimalla yəni izləyicilərimiz baxsın. Nə var, nə yox. Gördüyünüz kimi arxası da, baqajı genişdir. Rəsmi ser servisdən alınıb və zəmanət kitabçası da var, onu da göstərəcəm. Budur va gördüyünüz kimi 35 bin kilometredi. <laughs> Avtomat karokba. Yani təzə maşındır da. Yani bu kıymetə. Düzdür, bu kalçıklar hamısı örtülür, tam aydın görünmür. Ama yani görünen hisselerden göstereyim size ki, kapatımlı botları yerinde. Eləcə də va-va-va gördüyünüz kimi. 22.000 azere nə təklif olunur bu avtomobil. Yəni son olaraq qiyməti belə. Və avtomobiliyə gəlib 3-cü mikrayonda ofisimizdə baxa bilərsiniz. Dial vəziyyətdədir. Maşallah. Allah alana da xeyir versin, satana da xeyir versin. Çox qəşəng şey maşındır. Yəni təzə maşında da 35.000 nədir ki, heç nə. İstənilən servisdə də yoxlanıla bilər. Əlaqə nömrəmiz 055 227 08 08. Ofisimiz 3-cü mikrorayon bazarın yanındadır. Satdığınız təcili avtomobilləri varsa buyurub bizə müraciət edə bilərsiz. Sizin avtomobilinizi qısa müddət ərzində salışıp satarıq inşallah. Yəni belə maşın, qəşəng maşınla adam göylə satar edir. Yəni.